Bu görkən hər bir bayrağın biri şəhidin adına uzaldılmış. Abidə kompleksidir, Tərtər rayonundadır. Bütün Tərtər əhli hamısı Qarabağa yürüş keçirib. Hal-hazırda hamısı buradadır. Bütün rayon əhalisi olmaqla məcburi köçkünlər də burada yaşadıqlarına görə kompakt halında hamısı bir nəfər kimi buradadır. Allah xalqımıza dəyməsin, Allah xalqımıza kömək dursun. İnşallah torpaqlarımız işğaldan azad olunar.